Düyməcik, Andersen'in hikayesi esasında. Biri var idi, biri yok idi, bir kadın var idi. Onun uşağı yok idi. Bir gün kadın cadugarın yanına gitti. Korkmayın. O xeyrxah cadugar idi. O kadına bir arpa dənəsi verip dedi: "Bunu torpağa ek, göreceksen ne olacak?" Kız çok balaca idi. Bir düğümden artık olmazdı. Ona göre de onun adını Düyməcik koydular. Nece de qəşəngdi. Sen kimsin? Oy. Oy. Bu kim benim? Bu benim. Benim. Düyməciyin yaşadığı evin yaxınlığından arx axırdı. Arx gedib çaya tökülürdü. Onun sahilində iki qurbağa yaşayırdı. Ana qurbağa və oğul qurbağa. Yemek yedik. Şimdi yatmakta olar. Yattık, durduk. Şimdi yemeği olar. Yedik, şimdi de yatak. Yatmayacağım, bezmişim. Onda gel yeni yiyek. Yemekten bezmişim. Onda bir işle meşgul ol. İşle. Bezmişim. Sen ki hiç vakit işlememişsen, nece bezebilersen. Indiden bezdirip beni. Belki neyse öğrenmeye çalışasan. Öğrenmek istemiyorum. Evlenmek istiyorum. Gün başa çatdı. Gece düştü. Hava istiydi. Ona göre de Düyməcik açıq pəncərənin qarşısında yatmışdı. O qoz qabığından olan balaca çarpayısında yatırdı. Döşəyi mavi bənövşələrdən, yorğanı isə qızıl gül ləçəyindən idi. Düyməcik şirin-şirin yatırdı. Və birdən
Sakit, onu oyadarsan. Necədir? Qəşəng gəlindi. Qəşəngdir. Amma heyif ki, rəngi yaşıl deyil. Eybi yox. Bizlə yaşayar, yaşıllaşar. Aparım onu etibarlı yerə qoyum ki, öz saadətindən qaçmasın. Toyu sabah eləyərik, hazırlaş. Nəyə hazırlaşacağım? Onsuz da hazıram. Yaxşısı budur, yatım. Mən hardayam? Bura necə gəlib çıxmışam? Məni bura siz gətirmisiniz? Məni neynəmək istəyirsiniz? Səni oğluma almaq istəyirəm. Mən ərə getmək istəmirəm. Onu görən kimi istəyəcəksən. Oğlum yüksək səviyyəli adaxlıdır. Çox yaraşıqlıdır. Eynən mənə oxşayır. Mən evi istəyirəm. Boş sözdür. Toydan sonra bizim evimizdə yaşayacaqsan. Siz harda yaşayırsınız? Bataqlıqda, ən sakit məhəllədə. Səhər tezdən oğlumla birlikdə dalınca gələcəm. Hələlik. Hiss eləyirsiz? Nəyi? Elə bir su. Duzludur. Doğrudan da. Ay. Birdən bizim çayımız dənizə çevrilər. Yox bir. Elə bu çatmırdı. Gəlin gedək baxaq. Ay qız, niyə ağlayırsan? Mənə ərə vermək istəyirlər. Burada pis nə var ki? Qurbağaya. Dəhşət, dəhşət. Elə şey ola bilməz. Kəsilmir. Bax, belə yerdə durna balığı olmadığımıza heyfslənirəm. Bəs neyniyək? Oyan, evlənmək vaxtıdır. Yox, əvvəlcə yemək istəyirəm. Hörmətli xərçəng, bir şeyi dişləmək lazımdır. Mən artıq səhər yemişəm. Biz yeməyi demirik. Bir qızı xilas eləmək üçün Suzan bağının gövdəsini kəsmək lazımdır. Mən qızlarla maraqlanmıram. Başa düşün, onu zorla ərə vermək istəyirlər. Bunu əvvəldən niyə demirsiz, hə? Mən elə nigahın əleyhinə olan xərçənglərdənəm. Bildiniz? Mən tənha xərçəngəm. Yolu göstərin görüm. Bax, indi evlənmək olar. Yolu göstər, ana.
Beni çatacaklar, çatacaklar. Hiç yere kaçabilmeyeceksin. Mühkem çekin, mühkem çekin. Siz kimsiz? Ben böceğim. Böcey. Burası benim evimdir. Bura çok hoşuma gelir. Benim evimi öz eviniz hesap eləyin. Gelin bir yerde yaşayaq. Size mani olmaram ki. Bu mənim ən böyük arzumdur. Mənə ərə gəlin, ey gözəl. Bu teklif çok gafil oldu. İcazə verin biraz düşünün. Mən centilmenəm, nə qədər desəz gözləyərəm. İndi isə hələlik icazə verin, sizi gəzintiyə dəvət edeyim. Nece de çirkindi. Cemil iki ayağı var. Hiç bığları da yoktu. Görün beni nece incedir. Dehşet! Dehşet. Dehşet! Dəhşət, Dehşet! dəhşət. Xanımlar, bəyləri rəqsə dəvət eləyir. Çok heyif sizden. Bu nece mümkündü? Sizin kim ince zevki olan birinin bu cüri beceri merak göstermesi inanılmazdı. Fırladın beni, fırladın beni. Təəssüf, biz ayrılmalıyıq. Niye? Ona görə ki, siz məndən başqa heç kimin xoşuna gəlmədiniz. Sizə uğurlar. Yazıq düyməcik, o bütün yayı böyük meşədə tək tənha yaşadı. Otlardan özünə çarpayı hörüb, böyük yarpağın altında yatmışdı ki, yağış onu islatmasın. Şirin çiçək tozu yeyib su əvəzinə şeh içirdi. Beləcə yay da keçdi, payız da keçdi. Soyuq, qış yaxınlaşırdı.
Ey, başımın üstünde hoppanan kimdi? Bağışlayın, bilmirdim burada kimse yaşayır. Kimse? Ben kimse değilim. Tarla sıçanıyam. Aşağı gel görüm. Sen niye tullanırsan? Soyuktan. Bəs niye yırğalanırsan? Acından. Nihayet hem kızındım hem de doydum. Bir haldaki belə az yeyirsən, onda bütün kışı burada kalabilərsən. Ev işlerinde mənə kömək eləyərsən. Gelmək olar. Sizin için kapımız həmişə açıqdır qonşu. Keyfiniz yaxşıdır? Eldən düşmüşəm. Neyinirdiniz ki? Var dövlətimi hesablayırdım. Nə qədər ehtiyatım olduğunu hesablamaq mümkün deyil. Sizə köməkçi lazımdır. Oğurluq eləyəcək axı. O baxır köməkçiyə. Ay qız, bir dəqiqəlik küçəyə çıx, Köstəbə ilə gizli söhbətim var. Al bunu, çeyninə sal, yoxsa üşüyərsən. Sizə adi köməkçi lazım deyil, evlənmək lazımdır qonşu. Arvadı yedirtmək lazımdır. Heç bilirsiniz olar, necə aç göz olurlar? Gündə yarım buğda dənəsi ilə dolananlar da var. Bu nağıldır. Nağıl deyil, həqiqətdir. Qulaq asın. Buz kimidi? Donup. Tık, tık, tık. Sağdı. Üstelik de çok güzeldi. Gözəlliyi mənə lazım deyil, onsuz da görmürəm. Amma az yeməyi xoşuma gəlir. Yaxşı, mən fikirləşərəm. Gündə yarım buğda. Bir günə çox deyil. Evlənirəm. Bəs ilə bir ildə 365 gün var. Günə yarım dənə 182 yarım ilə. İlə o qədər də azalmır. Yox, evlənmirəm.
Güneş. Sen olmasaydın bir de hiç vaxt güneşi görmeyeceydim. Her şeye göre çok sağ ol. Xoşbəxt ol. Sen de xoşbəxt ol. Bütün yazı, bütün yayı Köstəbəy elə də hesabladı, belə də hesabladı, nəhayət payızda evlənməyə qərar verdi. Ay kız, xoşbəxt ulduz altında dünyaya gelmişsen. Tebrik eləyirəm. Biraz evvel qonşumuz sənə elçi gelmişti. Bir aydan sonra Köstəbəyə ərə gedəcəksən. Eybi yox, eybi yox. Xoşbəxtlikdən ölən olmayıb. Rəhm eləyin mənə sahibə. Məni Köstəbəyə ərə verməyin. Deli olmusan? Qonşumuzdan yaxşı əri hardan tapacaqsan? Gözü kör, özü varlı. Ər deyil, əsl xəzinədir. Onda olan bahalı qara xəz heç kraliçanın özündə yoxdur. Köstəbəyə ərə getmək istəmirəm. Boş-boş danışma. Ağlasan səni dişləyəcəm. Yaxşısı budur. Sən otur, cehizlərini toxumağa başla. Sıçan düyməcəyə kömək üçün 4 dənə toxucu hörümçək tutdu. Toy günü gəlib çatdı. Hazırsan əzizim? Hazırdı, hazırdı. Əlbəttə. Əzizim, icazə ver dostlarımı sənə təqdim edim. Çox imkanlı köstəbəklərdir. Xahiş edirəm onlara hörmətlə yanaşasan. Əzizim, sənə toy hədiyəsi vermək qərarına gəlmişəm. İstənilən arzunu yerinə yetirəcəm. Buyur, arzula. İcazə verin, güneşlə vidalaşım. Kimlə? Güneşlə. Necə də gülməli arzudur. Düz deyirəm, imkanlı köstəbəklər. Ha ha ha. Siz tamamilə haqlısınız. Günəş, istilik və işıq mənbəyidir. Bəs korlara işıq lazımdır? Yox. Başqa bir şey istə, əzizim. Mənim başqa heç bir arzum yoxdur. Bir halda ki söz vermişəm, get vidalaş. Amma tez qayıt. Hələlik nə ilə məşğul olmaq istəyirsiniz imkanlı köstəbəklər? Gəlin hesab aparaq. Bu da bir işdir. Düz demirik, hə? 5 vur 5, 25. 5 vur 8, edir 40. 6, 6, 36. 2 vur 2, oldu 4. Elvida, güzel güneş. Bir de seni hiç vaxt görmeyeceğim. Elvida, salam. Qaranquş. Seni görməyimə çox şadam düyməcik. Hara uçursan? İsti diyarlara. Məni də üzünlə apar. Məmnuniyyətlə.
Gelip çattık. Özüne en güzel gülü seç. Onun içinde meskunlaş. Ben de yakınlıkta yaşayacağım. Bak orada. Adınız nedir? Ey güzel. Düğmecik. Düymecik. Düymecik. Ah, necə də gözəl adınız var, Düymecik. Mənə ərə gəlin. Gözəl Düymecik. Əgər imtina etsəz, mən dərddən ölərəm. İnanın ölərəm. Ah, ürəyim, ölürəm. Ben razıyım. Filmin sonu.